Alıram min yerdən yara, dözürəm. Şaxtaya, borana, qara dözürəm. Bizə soyuq baxış dondurur məni. Söz ilə ağlaram, söz ilə gülləm. Söz ilə hədəfə yetişər gülləm. Amansız tufanda şax dura billəm. Bizə naşı kəlmə sındırır məni. Sel kimi coşuram, daşıram hərdən. Kesilməz sədləri aşıram hərdən. Kələfim dolaşır, çaşıram hərdən. Arif eyhamı ilə qandırır məni. Əlifsət, nə dediyim düz deyə bildim. Ürəyimə dayan, döz deyə bildim. Nə yaxşı ki, 5-10 kəlmə söz deyə bildim. Hərdən ellərimə, dostlarıma, yaxınlarıma anızdırır məni. Sonra deyir, hər zaman yaranmır. Hər vədə gəlmir. Tapanda yazıram sözü qardaşım. Ürəkdə təlatim, başda qiyamət. Qopanda yazıram sözü qardaşım. Enmişəm səcdəyə, şahlar şahıma. Dirşək kəsilibdi göylər ahıma. İlahi sevgilər enib ruhuma. Hopanda yazıram sözü qardaşım. Zirvəyə baxıram, yolu sıldırım. Gərəkdir bu yükü ora qaldırım. Qamçılayır şimşək, vurur ildırım. Tufanda yazıram sözü qardaşım. Təbiblər təbibi yetir saramı. Mənim tək insanın olmur aramı. Zamanın caynağı didir yaramı. Qopanda yazıram sözü qardaşım. Hal əhli axtarır, arayır məni. Qoruyan hələ ki qoruyur məni. Ağrı qılınc kimi doğrayır məni. Çapanda yazıram sözü qardaşım. Alıb caynağına ömrünü sellər. Niyə fəryadımı eşitmir ellər? Başımın üstündən atını illər. Çapanda yazıram sözü qardaşım. Dinmədim mənasız, demədim quru. Ömür yaşayıram su kimi duru. Gözümə, könlümə Allahın nuru damanda yazıram. Sözü qardaşım. Olmuşam divana, gəzirəm dəli. Əlövsət saldaşam, bu mənəm, bəli. Barlı budağımı, fələyin əli, çırpanda yazıram sözü qardaşım. Barlı budağımı, fələyin əli, çırpanda yazıram sözü qardaşım. Gözəl. O bir gülüş istədim. Nə istədim ki? Əşin çıxacağı olmur olmasın. Bir öpüş istədim. Nə istədim ki? Yetişsin o vüsal anını görüm. Bu dipsiz zilmətin danını görüm. Sonsuz yoxuşların sonunu görüm. Bir eniş istədim. Nə istədim ki? Gedib sənsizlikdə qurtaran yollar, səbrimi kökündən qoparan yollar, qaytarsın geriyə aparan yollar. Bir dönüş istədim. Nə istədim ki? Tək gül əndamın salamat olsun. Tapşırdım Allaha əmanət olsun. Demirəm, ölürəm. Bu saat olsun. Bir görüş istədim. Nə istədim ki? Bir görüş istədim. Nətər dedim, baş çıxartdım. Gözəl, gözəl. Çox gözəl. Hə, Əlövsət Saldaş bunlardır. Belə şairlər Əlövsətdir. Bunlar axıdıdır, Şücaətdir, Zəlimxandır. Burada heç şey yoxdur. O aseçkalar birdən o biri şeylər, onlar da təkəm seyrəklərdə olur. Bayaq o Laçınlı dedim, düzdür. Onlar sonradan sonraya yazanlardır. Sonra deyir, başında bir topa qara bulut var. Bir adam yol gedir 60-a doğru. 60-la görüşə acca umut var. Bir adam yol gedir 60-a doğru. Keçib bu dünyadan o varıb gedir. Yaşı da yolları suvarıb gedir. Duz yükü, daş yükü aparıb gedir. Bir adam yol gedir 60-a doğru. Oyada bilməyib yatmış gününü. Qüssə qəm içində batmış gününü. Yaşaya bilməyib 60 gününü. Bir adam yol gedir 60-a doğru. Düşdü bəxtimizə bu qismətindir. Daha neyləməli əlövsətindir. Görürəm, o gediş əlövsətindir. Görürəm, o gediş bu rahimindir. Bir adam